Salman Farsi deyir, Allah Rəsulum mənə bu tövsiyəni etdi. Ey Salman, dünya işlərində özündən aşağı bax, özündən yuxarı baxma. Əgər insan ki istəyir şükür edənlərdən olsun, səbr edənlərdən olsun, dünya işlərində özündən aşağı baxsın. O zaman özündə hiss edəcək ki, bu insan şükür edir, səbr edir. Necə? Biz məsələn tərsini edirik çox vaxt. Dünya işlərində özümüzdən yuxarı baxırıq. Və bu bizdə naşükürlük əmələ gətirir, səbirsizlik əmələ gətirir. Gəlirik evə otururuq, başlayırıq narahat olmağa. Baxırıq ki, filankəsin niyə görə yaxşı maşını var, filankəsin niyə görə yaxşı evi var, filankəs niyə görə yaxşı şəraitdə yaşayır, mən pis şəraitdə yaşamalıyam. Bu insanda naşükürlük əmələ gətirir. Evdə də oturur narahatçılıq, hara gedir narahat olur. Soruşanda da nə olub sənə, halım niyə bu cürdür, deyir, niyə mənim həyatım bu cürdür, mən niyə qəm içində yaşamalıyam. Amma Peyğəmbər bunun dərmanını deyir. İnsanların çoxsu xəstəliyə tutulub, bu bir xəstəlikdir. Burada fiziki xəstəlikdən söhbət getmir. Söhbət burada o xəstəlikdən gedir ki, özündən dünya işindən yuxarı baxır. Əgərləri ki, özündən aşağı baxsa, şükür edənlərdən olar. Heç vaxtdan narahat olmaz. Məsəl üçün, baxsa ki, bunun heç olmasa, baxsa ki, məndə heç olmasa bu ev var. Balaca yeri də olsa, balaca evim də olsa var. Baxsa özündən aşağı görsə ki, küçədə qalanların heç evi yoxdur, kirayədə qalanların heç evi yoxdur, o zaman bu Allaha şükür edər. Deyər, həmd olsun sənə ilahi pərverdigara, onun heç evi yoxdur ki, mənim heç olmasa evim var, mən durub şikayət edirəm. Məsəl üçün, baxsa ki, görsə ki, bunun canı sağlamdır, rahat yeriyir, gəzir, yeməyini yeyir, hər şəraiti yerində, sağlamlığı yerində, baxsa ki, filankəs xəstəlikdən əziyyət çəkir, o zaman Allaha şükür edər. Heç vaxt şikayət etməz Allaha. Heç vaxt deməz ki, niyə görə bu cürdür.